Tanınmış meyxanaçı Akşin Fatih'in işlettiği Bay Fatih restoranında baş veren davaya göre açılan cinayet işiyle alakadar məhkəmə prosesi başa çatıb. Qafqaz İnfo'nun məlumatına göre Binəqədi rayon məhkəməsində keçirilen prosesdə Akşin Fatih'in özü de iştirak edib. Hadisəyə səbəb Akşin Fatih ile Şəriki Füzuli Aliyev arasında baş veren narazılıq olub. Məhkəmə istintaq zamanı toplanmış sübutlarla müəyyən edilib ki, zərər çəkmiş Füzuli Aliyev restoranın sonuncu ve yeni icarətçi kimi obyektə gəlib ve orada olan işçi heyətinə buna dair sənədlər göstərərək oranı tərk etmələrini tələb edib. Bu zaman restoranda çalışanlar Akşin Fatih'e zəng edərək məsələ ilə bağlı məlumat veriblər. Akşin Ömer adlı tanışı ilə restorana gələrək Füzuli ilə özünə məxsus əşyaları götürməklə bağlı mübahisə edib. Əşyaların Akşinə yaxud obyektin sahibinə məxsus olmasına dair məlumat olmadığı üçün Füzuli buna icazə verməyib. Akşin isə öz işçilərinə özünə aid əşyaları götürməklə bağlı göstəriş verib. Cinayət işində təqsirləndirilən şəxs Vaqif Nadirov əşyaları götürmək istəyərkən qarşı tərəf buna mane olub. Nəticədə mühafizəçi işləyən Vaqif qarşı tərəfi itəliyib. Onlar arasında tartışma baş verib. Bu zaman hadisəni restoranda gül satan Fərid adlı qadın telefonla çəkmək istəyib. Akşin isə qadının telefonu əlinə alaraq yerə çırpıb. Məhkəmə belə qənaətə gəlib ki, hadisə zamanı təqsirləndirilən şəxs heç kimə xəsarət yetirməyib. Yuxarıda qeyd olunan işin hallarının belə nəticəyə gəlib ki, mühafizəçi yalnız Akşin Fatih'in göstərişlərini yerinə yetirib. Vaqif Nadirovun Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə nəzərdə tutulmuş cinayət əməllərində təqsirliliyi sübuta yetirilmədiyi üçün ona bəraət verilib.